Günləri yaşayırıq əziz tamaşaçılarımız və bu şərəfli günləri bizə yaşadan əlbəttə ki Ali Baş Komandanımızın rəhbərliyi altında Samirə xanımın oxuduğu mahnıdakı kimi Sıravi Əhmədlərdən ibarət olan Azərbaycan ordusunun əskərləri oldu. Eşq olsun Azərbaycan xalqına, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Samirə xanım. Sabahınız xeyir olsun, təşəkkür. Xoş gördük sizi. Minnətdaram. Sizin ifanızda bu mahnıları eşitmək çox xoşdur, xüsusilə də bu günlərdə. Və ümumiyyətlə, vətənpərvərlik mövzusu sizin yaradıcılığınızda bir qırmızı xəttdir. Təşəkkür edirik buna bəli, görə sizə. Bəli, böyük bir yer ayırmışam öz sənətimdə vətənpərvərlik mahnılarına ibarət. Və hər zaman sevə-sevə bunu oxuyuram. Çünki vətənimi, Azərbaycanımı çox sevirəm. Təşəkkür edirik sizə və əlbəttə ki, bu mahnılar da bizim qəlblərimizə yol açır, bizim igidlərimizi döyüşə ruhlandırır. Samirə xanım, digər ifalarınız olacaq sizdən, rica edirik, siz hazırlaşın, mən sizə müsahibimi dəvət edirəm. Bir qədər sonra müsahibimlə birgə siz də bizimlə burada eləşəcəksiniz. Əziz tamaşaçılarımız, mənim bugünkü qonağım şairəmizdir, söz ədəbi layihəsinin, igidlərin sözü layihələrinin yaradıcısı və eyni zamanda rəhbəri Nigar xanım Həsənzadədir. Sabahınız xeyir olsun Nigar xanım. Hoş gəlmişsiniz, hoş gördük sizi. Sağ olun, çox sağ olun. Buyurun, əyləşin. Təşəkkür edirik ki, bizim dəvətimizi qəbul eləmişsiniz. Siz sağ olun ki, dəvət eləmişsiniz. Sizi görməyimə hər zaman şadam. Təşəkkür edirəm, qarşılıqlıdır. Və Nigar xanımın şiirlərini, onun oxuyuram, onun yaradıcılığını daim mən izləyirəm. Amma xüsusilə də bu şərəfli günlərdə, Nigar xanım, siz yeni bir layihə ilə gündəmə gəldiniz. Bu, İgidlərin Sözü layihəsidir. Mən istərdim ki, bu layihə ilə bağlı özünüzün dilindən işləyək. Necə oldu bu layihə? Araya, ərsəyə gəldi?
Necə oldu bu ideya sizdə yarandı? Çünki bu günlərdə, bu şərəfli günlərdə biz bu layihədə mütləq danışmalıyıq. Çox sağ olun, təşəkkür edirəm diqqətinizə görə. Bizim borcumuzdur ilk öncə. Bilirsiniz ki, müharibə zamanı çox fəal idi söz ədəbi layihəsi. Bəli. Demək olar ki, birinci gündən son, müharibənin sonuncu gününəcən əlimizdən gələni eləyirdik. Bu gizli front deyirlər, gizli cəbhədə. Məlumat müharibəsini aparırdıq biz düşmənimizlə. Xaricdə olan, yaşayan bizim soydaşlarımızla əlaqə saxlayırdıq. Məlumat göndərirdik bir-birlərimizə. Layihələri, aksiyaları başlayırdıq. Onların arasında I am from Qarabağ, Azərbaycan çox məşhur bir aksiya oldu. Mən sizin deyəsən efirinizdə çıxış elədim və bu barədə də danışdım. Və müharibə bitəndən sonra elə İlk fikirlərimdən biri o idi ki, cəbhədə vuruşan bizim yazar qardaşlarımızı tapıb, onların yazılarını bir araya toplayıb, bir kitab, bir antologiya hazırlamaq lazımdır. Yəni, bu belə bir dual bir hiss idi. Və demək olar ki, birinci həftə, müharibədən sonra birinci həftə ərzində biz söz ədəbi layihəsinin və mənim şəxsi Facebook səhifəmdə bu məlumatı paylaşdıq və Instagramda paylaşdıq ki, və söz ədəbi layihəsi cəbhədə vuruşan bizim qardaşlarımızın əsərlərini, şeirlərini axtarır. Və şükürlər olsun ki, əlbəttə ki, bizim xalqımız çox istedadlı xalqdır. Və cəbhədə də döyüşənlərin arasında çox istedadlı qardaşlarımız var idi. Və nə gözəl ki, onlar cavab verdilər, reaksiya göstərdilər, güvəndilər və öz əsərlərini göndərdilər. Və artıq bir neçə həftə bundan öncə Mədəniyyət Nazirliyi tərəfindən belə bir təklif gəldi ki, bu materialları artıq antologiya bir formatında biz çap eləyək. Çox sevindim, ürəkdən sevindim. Demək istəyirəm ki, antologiyanın redaktoru bizim çox tanımış jurnalistimiz Ayda xanım Eyvazovadır. O da çox ürəklə yanaşdı bu işə, bu layihəyə. Əslində, bilirsiniz, layihə deyəndə biz böyük bir işi elə bir nəzərdə tuturuq. Amma mənim üçün bu addımlar elə bir həyatımın bir parçasıdır. Yəni, uşaqlarla, qardaşlarımızla bilmirəm onlar mənlə razılaşar ya yox, amma mən onları artıq özümə doğma bilirəm. Analarını tanımıram, atalarını tanımıram, ailələrini tanımıram. Amma hər birini görəndə ya hər biri ilə yazışanda, danışanda inanın ki, elə bir həyəcan keçirirəm ki, elə bir bu mənim qardaşım, mənim balam, bilmirəm, yəni ailə üzvüdür. Bu, Azərbaycan xalqına böyük sevginin təzahürüdür, xalqın sevgisidir, xalqın igitlərinə olan sevgidir. Eyni zamanda onların da sizə münasibətini gördüm. Və elə Kərəm Aydını bu dəqiqələrdən studiyaya dəvət edək. Kərəm bizimlə birgədir bu dəqiqə. Kərəm, xoş gəlmişsiniz. Xoş gördük sizi. Salam deyirəm sizi, xoş gördük. Xoş gördük. Minnətdaram dəvətinizə görə. Nigar xanımı da salam deyirəm. Nigar xanımın bizim üzərimizdə əməyi çoxdur. O müharibənin odunu, alovunun içindən keçən gənclərimizdən birisiniz. Qələminizi süngüyə çevirməmsiniz. Orada həm süngüylə, həm də qələmlə döyüşən insanlardansınız. Mən istərdim ki, sizin fikirlərinizi bu dəqiqələrdə eşidək. Müharibə elə bir yerdir ki, orada fiziki gücdən əlavə mənəvi güc də lazımdır. İnsan psixologiyası çox möhkəm olmalıdır. Biz orada çalışırdığı yoldaşlarımızla hər hansısa bir şeirlə, müharibə mövzusunda yazdığımız şeirlə, sözlə daha da vətənpərvər ruh aşılayaq ki, onlar döyüşə daha da. Bu həm də bizim öz ruhumuza da müsbət təsir göstərirdi. Komandirlər də bu şeylərə şərait yarardı ki, bizim döyüş ruhumuz yorğun olmağımıza, susuz olmağımıza, digər şeylərə, müharibənin çətinliklərinə baxmayaraq daha əzmkar olsun döyüşçü ruhumuz. Şükür olsun ki, o ruhun sayəsində, bu birliyin sayəsində bizə qələbə sevinci nəsib oldu. Bugün Azərbaycan xalqı artıq qalib xalqdır. Digər ölkələrə gedəndə, başqa-başqa yerlərdə başımızı dik tutub gedirik ki, biz zəfər əsgərliyik, biz qalib xalqın nümayəndələriyik. Şükür olsun bugünə, Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların haqqı üzərimizdə çoxdur.
Çok güzel dediniz ki, en büyük birlik mənəvi birlikdir. İnsanların mənəm bir arada olmasıdır. Bax elə müharibənin bu ağrılığı, o çətin günlərində bizim haqqın dərgahına qovuşan şəhidimiz Xudayarın ifası. Görün, nə qədər əskərləri ancaq ön cəbhədə olan deyil, arxa cəbhədə də insanları necə bir araya topladı. Bizim xalqımız şeiri sevən bir xalqdır. Musiqiyə yönəli bir xalqdır. Bəli. Ruhu hissiyatı olan bir xalqdır. Və bu səbəb də biz inanırıq ki, sizin o şeirlərinizin də o gənclərin ətrafınızdakı sizinlə birgə döyüşən döyüşçü yoldaşlarınızın ruhunun sarsılmamasında çox böyük rolu olubdur və biz bu nümunələrdən birini istəyəcəyik sizdən. İndi səsləndirəcəyim şeiri mən Xocavənd rayonunda düşmən özbəz hadisə 20-30 metr məsafədə döyüşdən yarım saat, 1 saat öncə yazmışam. O havada, bu havada idim, mən hiss edirdim. Bu şehir her şeye geldi. Ondan sonra dövüş yoldaşlarımla paylaştım. Çok hoşlarına geldi. İnşallah şimdi sizinle paylaşım. Bir âli məhəbbət yaşadır əsgər içində. Bir âli məhəbbət yaşadır əsgər içində. Hər gün vətən üçün döyüşür səngər içində. Haqqın yoludur tutduğumuz yol bilir Allah. Haqqın yoludur tutduğumuz yol bilir Allah. Haqq əhlini qoymaz qala heç vaxt şər içində. Artıq dığalar, şanlı zəfər tariximiz var, qan yaddaşımız qeyd olunan dəftər içində. Torpaqlarımızdan ki sizi it kimi qovduq, qaldız ta o gündən bu günə dətsər içində. Gördüz ki, bacarmırsız igid azərilərlə, qaçdız üzü mərkəz tərəfə qantər içində. Sən qanlı döyüşlərdə kərəm qorxmadın əsla. Sən qanlı döyüşlərdə kərəm, qorxmadın əsla. Qorxmaq mı olar bir belə cəngavər içində? Qorxmaq mı olar bir belə cəngavər içində? Təşəkkür edirik. Sağ olun, minnətdaram. Çox sağ olun. Qəzəl janrında yazdım. Bəli, mən klasik ədəbiyyata biraz bağlayam, ruhən yaxınam. Həmin havada o şeir elə bir şeydir ki, gələndə sən onun mövzusun, üslubun özünü seçmirsən. O necə gəlirsə, elə o yandı. Ona toxunanda onun təbiiliyi itir. Əksərin. Yazırsan sonra bəzi şeyləri redakt eləmək olur, amma ümumi mövzunu mütləq saxlamaq lazımdır. Çox sağ olun, var olun. Bir daha təşəkkür edirik ki, gəldiniz səhər tezdən. Bax, bu gözəl nümunəni bizə çatdırdınız, öz fikirlərinizi bölüşdünüz. Var olun, söyləyiniz. Sağ olun, minnətdarım. Bu şeirləri eşitmək bizə çox xoşdur, Nigar xanım. Əlbəttə, inanın, bir neçə gün bundan əvvəl yəqin ki, sizin həbəriniz var Beynəlxalq Kitab Mərkəzində. Bəli. İgidlərin Sözü layihəsinin demək olar ki, ilk çıxışı oldu. Orada göz yaşlarsız durmaq olmurdu. Çünki hər biri elə gözəl şeir ifa etdilər mikrofonun qarşısında. Elə bir qardaşlarımın hər birisi elə bir qirayətçidir. Yəni peşəkar qirayətçi idilər. Və bir, iki, üç dəqiqədən sonra bilirsiniz, sərgidə adamlar çox olur, səs-küy çox olur. Əslində şeir oxumaq çox çətindir belə bir şəraitdə. Amma birinci çıxışdan sonra demək olar ki, Oğuz Alparslan çıxış elədi. Mən Türkəm və mən əskərəm şeirləri ilə onun elə birinci sətrindən, ikinci sətri ilə bütün insanlar hamısı yığıldı ətrafımıza və belə bir atmosfer yarandı. Elə bir birdən-birə sərgi olmadı. Elə bir bu məhz İgidlərin Sözü bir məkanı oldu. İgidlərin Sözünün məkanına döndü və şeirlər biri-birindən gözəl. Özləri biri-birindən gözəldirlər. Siz özünüz də görürsünüz. Allah can sağlığı versin. Hamıya var olsunlar. Allah can sağlığı versin. Və müharibənin içindən keçən daha bir bizim döyüşçümüz var. Yaradıcı döyüşçümüz var. Həsən Kürü dəvət eləyəcəyik. Çox istedadlı gəncimizdir. Çox gözəl və istedadlı şairimiz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Verilişə dəvət etdiyinizə görə təşəkkür edirəm. Və siz də müharibənin odun alovunun içindən keçmişsiniz. Bax, necə qarşılayırdı oradakı o döyüşçülər, döyüş yoldaşlarınız bu nümunələri? Orada şeir yazmağı düşünmürsən. Əslində, mən buradan gedəndə fikirləşirdim ki, xeyli şeir yazasam. Hətta özümlə bloknot aparmışdım, qeydlər filan eləməyəm. Düzdə o bloknotu başqa bir yoluna istifadə elədim. Döyüş yoldaşlarına müsahibələr aldım, onların hisslərini kitab formasında çap elətdirdim, olan bütün dediklərini. Amma şeir, o şeir abu havas gəlmir. Çünki tamam başqa şeylər fikirləşirsən. İstər-istəməz ailəni fikirləşməlisən orada. Baxmayaraq ki, bunu bildirmirsən ki, məsələn,
Orada şehir abu havası çox nadirən hallarda gəlirdi. Mən müharibə ərzində cəmisi 3-4 şehir yazdım. Hərbi komissarlıqdan yola düşəndə mənə dedilər ki, sən burada daha çox bizə lazımsan. Mən könüllü olaraq getmişəm və sonuncu ana qədər getməmək kimi şansım oldu. Mənə dedilər, sən burada daha çox lazımsan, sən şairsən. Mən dedim ki, əgər müharibə başladısa, anavazı qeyrəti, bizim qisasımız gözlədiyimiz gün başladısa, şair qələmini yerə qoymalıdır və həmsinin digər peşə sahibləri. Və ora artıq getin, sıxıntı filan olanda da əlbəttə yanında tək deyilsən, qardaşların var, dostların var, onlarla hansısa bir həddə qədər bölüşə bilirsən. Olmadı, yenə də şey də belə üzr istəyirəm ifadəmə görə, dözməlisən, hər bir problemə dözməlisən artıq orada. Hansı bir problem olursa olsun, dözməlisən. Çünki ora artıq könlünə getmirsənsə, ümumiyyətlə artıq getdin, ora çatdınsa, o mühüdə öyrəşməlisən. Sən artıq uşaq deyilsən, sən anan gətirib qabağına yemək qoya bilməz, atan sən başıba sığal çəkə bilməz. Onlar hamısı qaldı mülkə həyatda. Orası çatdınsa düşməlisən abı haviyyat. Çünki oradakı hamı artıq sənlə eyni vəziyyətdədir. Və bu insanı bütün problemlərdən yayındırır məhz bu insanı. Şehrə gəldikdə isə, mən orada yazdığım şehrlərin bir neçəsini səsləndirmişəm, Sinefirlərdə daibə, Mədəniyyət TV kanalında. O şehirlərdən təşrasılıq olmasın, bir şəhid şehri səsləndirəcəm. Amma bu şehir müharibədən daha öncə yazıldı. Biz onsuz da illərdir ki, qonşularımızın sayəsində şəhidlər verirdik. İndi şükür olsun ki, onların, həmin o şəhidlərimizin qisasını ala bilmişik. Bu şehri mən təxminən 2019 ya 2020-ci ildə yazmışam. Təs an, o İlqa Fəhmi demişkən, o diş ağrısı kimi, baş ağrısı kimi an gəlir. Təsadüf an gəlir, marşrutda yazmışam mən bu şehri. Amma bu şehir çox yayıldı. Ya, bəlkə də eşitmişsiniz, eşitənlər var burada. Qərənfildir şehrin adı. Qızım, sənin adın nə? Mənim adım Qərənfil. Gözünə qurban olum, darıxırsan elə bil. Atamı gözləyirəm. Atan hardadır məgər? Müharibəyə gedib, o döyüşür gecələr. Nə vaxt gedibdir atan? Gecikdiyi çoxdur mu? Çoxdur, əmican, çoxdur. Ananın da atandan bir xəbəri yoxdur mu? Anam indi işdədir. Qızım, harada işləyir? Anam çox mehribandı, yarpaqları çox sevir. Səhərdən axşamacan onları təmizləyir. Yaxşı, mehriban anan atandan bir söz demir. Demir, əmican, demir. Daha yollara baxmır, daha onu gözləmir. Mən dünən çox ağladım gecə yatmazdan öncə. Anamın nə etdiyin izləyirdim gizlicə. Atamın divardakı şəklini quzaqlayıb belə deyirdi, əmi, mən necə böyütəcəm atasız bu yetimi. Bu şiiri yazdım və bu qədər əslində məşhur olacağını qəti gözləmirdim. Çünki anidən gələn bir şiir idi, təxminən yarım saatin içində yazılan bir şiir idi. Amma sosial şəbəkələrdə bir çox qirayətçi tərəfindən, tanınmış qirayətçilər tərəfindən, hətta efirlə də belə səsləndi. Amma ağrı idi, xanım, bu şehrin daha da sevilməsi ağrı idi əlbəttə ki. Çünki bizim bu zəfərimizdən bəhs eləmirdi, bizim qəhrəmalarımızdan bəhs edirdi. Mən o şehri hər dəfə hansısa bir saytda, hansısa bir şəxs tərəfindən paylaşıldığını görəndə daha da o nifrət hissimi artırdı ki, bizim ataya möhtac, bizim əmiyə möhtac, nə qədər uşaqlarımız var, bizim dədə-baba torpaqlarına möhtac, nə qədər insanlarımız var və bu mütləq qisas nə vaxtsa alınmalı idi. Şükür olsun Allaha ki, biz şəhidlərimizin, qazilərimizin, qəhrəman döyüşçülərimizin sayəsində həmin o qisasımızı ala bildik, şəhidlərimizin yerdə qanını götürə bildik. Allah bütün şəhidlərimizə rəhmət eləsin və haqlarını bizə halal eləsinlər. Təkcə şəhidlər yox, onların ailə üzvləri, onların anaları ən əsasən bizə övlad haqlarını halal eləsinlər. Biz bugün burada varıqsa, təkcə mən öz adımdan demirəm, bütün Azərbaycan xalqın adından danışmaq istəyirəm. Biz bugün varıqsa, əsgərlərimizə, döyüşçülərimizə borcluyuq. Biz bugün çox rahatıq, həqiqətən də başlayıq, çox rahatıq. Çünki bilirik ki, bizim əsgərlərimiz bizi dörd bir tərəfdən qoruyurlar. Heç bir şey ola bilməz bizə. Allah bizim əsgərlərimizi qorusun, Allah bizim şəhidlərimizin ruhunu şad etsin. Amin və Allah bizə o ağrını, o yükü, o yükü daşımaqdan bizə azad elədi ki, biz Qarabağ
yükünü öz evlatlarımızın çiyinlərinə qoymadıq. Və əlbəttə ki, Qarabağımız bugün azaddır və bu nəyi söyləyim? Bu yükdən bizi siz xilas elədiniz. Bizim üçün arxada gecə gündüz dua edən, o xalq ki var, o övladının boğazından kəsib əsgər üçün nəsə göndərən o bizim o mərd oğullarımız ki var, onların da bu müharibədə ən az bizi qədər payı oldu. Və mən bütün Azərbaycan xalqına çox sağ olun deyirəm ki, bu 44 gün ərzində, nəinki 44 gün, müharibə bitdikdən sonra da biz yenə də orada yerləşməli olduq. Onda da bizə dəstəklərini əsirgəmirdilər. Mən çox təşəkkür edirəm bütün Azərbaycan xalqına, bütün şəhid ailələrinə çox təşəkkür edirəm elə övladda böyütdüklərinə görə. İnşallah bir də olmaz müharibə, amma ki nə vaxtsa kimsə bizim torpaqlarımıza ayağını atsa, yenə də ölkənin mərd oğulları onların cavablarını verəcək əlbəttə ki. Təşəkkür edirəm. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Və əlbəttə ki, Magna yüksək standartlara cavab verən və təmiz xammaldan istehsal olunan bir markadır. Magna, boru və aksesuarlar. Oh, Magna. Bütün ölkə ilə vahid bir qiymətə danışmaq necə də əladır. Söhbətiniz şirin olsun. Çünki daha çoxuna layiqsən. Norveçdə məşhur Biofarma şirkəti tərəfindən istehsal olunan omega-3 balıq yağları 100% təbii məhsullu. Alimlərin araşdırmasına görə A, D, Y vitaminləri ilə zəngin omega-3 balıq yağı orqanizmdə iltihabın qarşısını alır, immunitet sistemini gücləndirir, bədənin metabolizmini normallaşdırır, ürək-damar xəstəlikləri riskini azaldır və stresdən qoruyur. Norveç istehsalı 100% təbii omega-3 ilə sağlam olaq. Adı eyni, dadı eyni, tərzi yeni. Naxçıvandan, qaynağından gələn təbii mineral süfrə suyunu seçin. Sağlamlıq üçün, badamlı için. Bazarda mövcud olan bəzi plastik qabı pəncərələrin qiyməti daha ucuzdur. Amma nəyin bahasına? Nəyin bahasına? O pəncərələr təkrar emal olunan xam maldan istehsal olunur ki, insan sağlamlığına mənfi təsir göstərən toksit maddələr əmələ gətirir. Magna məhsulları isə yalnız yüksək keyfiyyətli, insan üçün 100% zərərsiz PVC materiallarından hazırlanır. Qız alanda anasına bax, ev alanda pəncərəsinə. Magna, plastik profil və aksesuarlar. Oh, Magna. İstədiyin hər şeyi dərhal əldə edə bilmək necə də əladır. Full paketləri ilə istədiyin zaman dəqiqələrini megabaytlara, megabaytlarını isə dəqiqələrə çevir. Arzularınız anında çin olsun. NAR, çünki daha çoxuna layiqsən. Biz başladıq. Badamlıdan uşaqlar üçün saf və təmiz su. Təşəkkür edirəm. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Və əlbəttə ki, sizin bu təəssüratlarınız, şeirləriniz, Həsən söylədi ki, antologiya şəklində, kitab şəklində Işıq Üzü görüb. Görəcəkdir. Və onun oxucularından biri də sizin mən olacağım. Çox sağ olun, təşəkkür edirəm sizə. Sağ olun. Və Nigar xanım, çox gözəl bir haldır ki, hadisələrin sonraki gedişinə fikir verəndə, xronologiyaya baxanda görsən ki, daha sonra isə bizim artıq Qarabağ torpağında Xarbülbül festivalı keçirilir. Ziyalılarımız Vaqif poeziyasının ziyasına, işığına yığışdı və onların arasında siz də var idiniz şübhəsiz ki. Və Şuşada özü də məhz rus dilində, hansı ki başqa millətlərin də başa düşəcəyi bir dildə gözəl bir şeir səsləndirdiniz. Böyük bir xoşbəxtlikdir. Bəli. Hansı təsiratlarınız var idi? Necə oldu? İstərdi ki, bu barədə danışasınız. Hisslər çox qarışıq idi. Çünki biz yolda mənim çox yaxın dostlarımla
Respublikamızın əməkdar artisti Gülzar Qurbanova və xalq artisti Pərviz Məmmədrəzayev də gedirdi və Elşan bəylə biz çox yaxın dostuq və avtobusda Şuşalılar idi. Yəni çox qarışıq hisslər yaşadı hamımız. Biz yol boyunca elə şeir oxuyurduq, mahnı oxuyurduq. Şuşallar da bizi yedizdirirdi. Biri nəyisə evdə pişirirdi, pişirib gətirib, Ubri xanım xurma bizə verirdi. Yəni kimsə suyu gətirirdi. Çox belə elə gözəl, elə yüngül bir yol oldu. Mən heç gözləməzdim. Mən düşünürdüm ki, ağırlıq olacaq, amma ağırlıq olmadı. Ağırlıq bilirsiniz nə zaman ürəyimizə damdı, bastı bizi. Füzuliyə çatanda və biz görəndə nələr baş verib burada, daş daşın üstündə yoxdur. Düşmənlər nələr torpağımızla törədib. Yəni o vandalların törətdiyi bu necə deyim sizə, insaniyyətə uyğun olmayan bir vəziyyəti görəndə adam əlbəttə ki bir şok hissi keçirirsən. Bu böyük bir o an artıq avtobusda hamı başladı ağlamağa, danışmağa, dua etməyə, kimsə mobil telefonlarına yazırdı, mən də yazırdım, Instagramda paylaşırdım, Facebookda paylaşırdım ürək sözlərimi əlbəttə ki. Amma zəfər yolu elə artıq müqəddəs bir yoldur. Yəni bu ağla sığmayan bir yoldur. Çünki düşünürsən ki, belə qısa bir zamanda bizim dövlətimiz necə bu şəraiti yaradıb ki, biz bugün rahat bir yolla, gözəl bir yolla, zəfər yolumuzla Şuşaya gedirik. Mənim nənəm rəhmətli Dilbər Həsənzadə Şuşalı idi. Bəli. Ömrünün yarısını elə Şuşada yaşadı. Və demək olar ki, ölümdən əvvəl də ailədə yazıq artıq xəstə idi, deyirdi ki, mən Qarabağa qayıtmadım, mən Şuşamı görmədim. Bu, ürəyində bir yara kimi qalmışdı. Və mən müharibə zamanı müsahibədə vermişdim, dedim ki, Qarabağa yəqin ki, mən ilk gedənlərdən olacağım. Mən belə bir arzulayırdım, dedim ki, mən ayağımı mütləq ora basıb deməliyəm ki, nənəm sən vətənini gördün, Şuşaya qayıtdın. Çox, əlbəttə ki, bu çox emosional bir an idi. Üzr istəyirəm, biraz həmişəki kimi gözü sulu Nigar xanım deyirlər mənə. Bəli, və Şuşada əlbəttə ki, artıq çıxış eləyəndə bu mənim üçün çox böyük bir şərəf idi. Çünki mən rus dilində yazar bir şairəm. Mən çox gözəl anlayıram ki, mən doğma dilimdə yazmıram, ana dilimdə yazmıram. Çox təəssüf edirəm, amma həyat belə gətirib. Mənim səsimi, xalqın sözünü düşmənlərimiz eşidəcək, qonşularımız eşidəcək və elə də oldu. Çünki min bir şükürlər olsun ki, şeirim çox yayınlandı çıxışımdan sonra və demək olar ki, bütün saytlarda çap olundu və bilirəm ki, Rusiyada da onu paylaşdılar, Amerikada da, İngiltərədə də, çünki yoldaşlarım çoxdur, orada diaspora əlaqələrim var və yəqin ki, rus dilində yazmağımın da bir səbəbi var. Həyatda hər şey bilirsiniz ki, səbəbsiz olmur. Bəli, təsadüf yoxdur. Bəli, bəli, bəli. Hər şey hansısa bir zəruriyyətdən doğur. Bəli, bu da bir zəruriyyətdir. Bəli, isə həmin şeiri eşitməyən tamaşaçılarımız üçün bəlkə səsləndirək məqamda. Böyük məmnuniyyətlə. Тридцать лет без тебя, годы вили седины, в соли слепли глаза, опускались ресницы. Тридцать лет мы носили тяжелые спины, а в сердцах онемевшие прятались птицы. Было больно без рук обниматься с планетой и молиться без голоса тридцать ночей. Шли солдаты за нашей великой победой, отпуская родные объятия с плечей. Шли солдаты, народ шел, сдержав обещание, сквозь бетоном залитые стены, туманы. Тридцать лет мы мечтали с тобой о свидании. Посмотри, заживает царапины, раны. Посмотри, в небе ангелы стали прекрасней. Это братья мои,
на свидание с Богом. Этот свет, этот подвиг уже не погаснет над страною, над городом, чьим-то порогом. Станет тише печаль, станут тоньше морщины, заживет старый шрам на запястьях где-то. Наши мальчики, наши под сердцем мужчины, наша кровь, наша слава и наша победа. Завертелась, как прежде, под нами планета. За живых, за детей, за родителей будем, если сдержаны данные Богу заветы, значит, живы еще настоящие люди. Пахнет сыном земля, пахнет родина матерью. 30 лет наш закат превращался в рассвет. Мы стираем с израненной временем памяти самый грубый и самый предательский след. С возвращением целую твой вздох и прощение. В этот вечер снимаю с плечей 30 лет. Этот вечер, как эхо поет, с возвращением, с возвращением, земля отвечает в ответ. Yağam, bu şiiri size illerin çiğnimizde taşıdığımız o ağrısı, şiirde de qeyd etdiyiniz o yükü yazdırıb. Elbette ki. Elədir. Yani artık şiirlerin necə və nə zaman dünyaya gəlməsini çoxları deyib. Yani hamı deyir ki, şiir bir anda dünyaya gəlir, elə bir göz açır. Amma bu şiirlər, amma bu şiir, bəli, mən düşünürəm ki, bu şiir siz qeyd elədiyiniz kimi doğrudur. İllərin yaraları hansı şiirdə qeyd edilmiş? Bəli, bəli. Çünki şiir bir anda yazılmadı. Müharibədən sonra əlbəttə ki, o an yarandı. O zəhvər hissi ürək dolmuşdu. Mən o şiiri başladım yazmağa. Sonra inanın ki, ağrıdan bitirə bilmədim. Çox belə, əslində bu sözləri demək o düzgün deyil şair tərəfindən. Çox pafoslu səslənir. Mən elə bir səslənmək istəmirəm. Amma yəni evdə ailə üzvləri bilirlər bu şeirin necə yaranmasını. Mən bir iki beyt yazandan sonra artıq yaza bilmirdim. Çünki fiziki olaraq, emosional olaraq çox ağrılar keçirdim. Bir neçə gündən sonra şeiri bitirə bildim və mənim arzum oydur ki, məhz Şuşada o şeir səslənsin və nə xoşbəxtəm ki, mənim arzum yalaşdı. Çox gözəl. Nigar xanım, amma qarşıda yeni şeirlər var şübhəsiz ki. Var, bəli. Amma mən, bilirsiniz, hər gün yazar şairlərdən deyiləm. Doğrudan da hər bir şeirim, bunu oxucularım bilir, bu, necə deyim sizə, bu mənimlə yaşayan bir şeirlərdir. Yəni, oyanıb şeir yazmaq məqsədim yoxdur və heç vaxta olmayıb. İndi isə Həsən çox gözəl bir kəlmə ifadə elədi, mən onu təkrarlamaq istəyirəm. Dedi ki, müharibəyə gedəndə mən dedim ki, şair qələmini qoymalıdır kənara, yəni zamanı deyil. Mənim əslində o hisslər, eyni hissləri mən yaşadım o 44 günü. Mən yazdım, müharibə başlayanda bir şeir yazmışdım, Moy Qarabağ şeiri. O da çox belə, çox məşhur bir şeir oldu, gözlənilmədən. Ondan sonra yazmadım. Çünki bilirdim ki, zamanı deyil. Və indi də hal-hazırda, bilirsiniz, başım qarışıb layihələrə və düşünürəm ki, bu addımlar daha önəmlidir. Bunlar daha lazımdır. Yəni, şeir ölməyəcək. Şair şairdirsə, kismətdirsə, o şeir mütləq dünyaya gələcək. Yəni, sən onu kontrol etmirsən. Sən o şeirləri, sən şeirlərin həyatını heç bir şəkildə onlarla rəhbərli eləyə bilmərsən.
O şehirlerin kismeti dese gelecek, kismeti değilse gelmeyecek. Ama mecburen necə deyim size, şairliği, poeziyanı ile bir mexaniki bir prosese döndürme, ben hemşe bunun əleyhinə olmuşam. Elbette ki üzerinde işlemelisin, oxumalısın, gələmin yorulmamalıdır. Ama poeziyanın ve grafomaniyanın arasında çok büyük bir fark var. Poeziya hisler yaratmalıdır. Şair öz şiirini oxuyanda, ifa eləyəndə oxucular o energiyanı almalıdır. Mən həmişə demişəm ki, bilmirəm hansı şiir soruşanda ki, kim hansı şair yaxşıdır, kim pisdir, hansı şiir yaxşıdır, hansı şiir pisdir, mən deyirdim ki, mən bilmirəm. Mən sadəcə bir şeyi çox dərk elədim ki, kiminsə şiirini eşidəndə ya oxuyanda mənim dərim üzr istəyirəm, dərimin tükləri biz-biz durmasa, mənim üçün o şeir deyil. Mən gərək emosiyaları yaşayayım, mən gərək onu hiss eləyim. Ya gülümsəyim, ya ağlayayım, ya bir ürək gərək, ürək döyüntüləri, necə deyim sizə, dəyişilir şeiri eşidəndə ya oxuyanda. O energiya varsa mənim üçün o poeziyadır, yoxdursa grafomaniyadır. Yəni biraz bəlkə sərt səslənir, amma artıq yaşım da buna icazə verir ki, mən səmimi olum sizinlə. Və bu məqamda biz bir daha icazənizlə Samirə xanım sevə-sevə sizi dinləyəcəyik. Dağlar, nağıllı koça dağlar.
ceyranım var, koyma ki kaça dağlar. Azərbaycanımızın gözəl bir mənzərəsi gözümüzün qabağında rəngarəng palitranı canlandırdınız. Təşəkkür edirik Samira, çox sağ olun. Mən sizə bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdaram. Və bu dəqiqələrdə sizi burada gözləyirik. Samira xanım, sizinlə bu ortamda görmək, bu məclisdə görmək çox xoşdur bizim üçün. Təşəkkür edirik. Bax, bayaq da söylədim, bu dağlarla bağlı gözəl ifanı təqdim etdi Samira xanım. Şübhəsiz onun söz yazarı və bəstəkarı da kişi xeylağıdır. Amma mənim rejissorla həmişə belə bir bir mübahisəmiz olur. Sözümüz düz gəlmir. Pərviz söyləyir ki, qadınlar sırf yaradıcı ola bilməzlər. Çünki onlar daha çox rasionaldılar. Bir də ki, kişilərin axı ilham pərisi qadınlardır. Onlar isə irrasionaldılar. O səbəbdən mən tarixdə sitatlar gətirirəm. Agatha Christie-dən, George Sand-dan, Maral Rəhmanzadədən və s. və ilaxır. Osa dediyində qalır. İndi mən siz xanımların fikirlərini öyrənmək istəyirəm. Səmir xanım, buyurun. Yox, birinci siz buyurun. Mən düşünürəm ki, hər şey subyektivdir. Yəni, qadın dünyaya insan gətirən bir Yaradıcı bir insandır. Əlbəttə Allah o yaratmaq hüququnu, vəzifəsini ancaq və qadına bəxş edir. Bəli, yəni ola bilməz ki, qadında yaradıcılıq hissi kişilərdən daha da, necə deyim sizə, zəif olsun. Çünki qadın öz analığı ilə elə bu yaradıcılığını mən düşünürəm ki, həyata keçirir. Fiziki və ruhi olaraq, mənəvi olaraq, yəni yaradıcıdır da qadın. Əlbəttə ki, yəni mən əsl qadınlardan danışıram, əsl analardan danışıram. Onlar ki, uşaqları birinci, necə deyim sizə, onların birinci nəfəsindən son nəfəsinəcən, öz son nəfəsinəcən o uşağa ruhunu verir, öz müdrikliyini paylaşır o uşaqla, tərbiyə verir, düzgün tərbiyə verir, onu yedizdirir, içizdirir. Bu da bir yaradıcılıqdır məncə. Bu məncə ən yüksək, ən müqəddəs bir yaradıcılıqdır həyatda. İnsandan insana insan asıldı, düzdür Samirə xanım? Məhz poeziyada mənə elə gəlir ki, kişilər daha üstünlük əldə ediblər. Yəni, onlar poeziyada daha güclüdürlər. Yalnız poeziyada daha çox kişilərin daha o sətirləri mənim üçün daha mənalı olub. Qadının o analıq məsuliyyəti çox zaman qoymur onu, buraxmır ki, çərçivələri keçsin bəzi çərçivələri. Yaradıcılıqda da siz bilirsiniz, bu çox çox vacibdir. Yəni, insan çox sərbəst olmalıdır. Bir tərəfdən baxsaq, sənət elədir. Yəni, sənət qısqancdır. O səni heç kimlə bölüşmək istəmir və istəyir ki, ancaq və ancaq ona xidmət eləyəsən, bağlanasan, özünü, ruhunu ona verəsən. Hər bir halda qadın yaratdığı ən böyük Əsər onun evladıdır şübhəsiz ki, insan o hisslərini də öz evladına köçürdür. Və buna görə də əlbəttə ki, Tanrıya minşükürlər olsun. Əlbəttə. Və bu eşqlə, Tanrı eşqilə, vətən eşqilə, vətən sevgisi ilə qəlbi dolu olan və həyat yoluna çıxan hər kəsə uğurlar arzulayırıq. Və əziz tamaşaçılarımız, bu məqamda mən bir daha xatırladıram ki, bugün Nəcib Söhbətlərdə mənim müsahibim, bizim gözəl şairəmiz, söz və igidlərin sözü ədəbi layihələrinin yaradıcısı, rəhbəri Nigar Həsənzadə idi və verilişimizin o gözəl musiqilərini bizə təqdim etdi. Öz gözəl sözləri ilə, fikirləri ilə bizim söhbətimizə bir qədər də rəng qatdı. Bizim gözəl ifaçımız Samira. Çox sağ olun, Samira xanım. Və sonda sizdən daha bir ifa istəyəcəyik. Sizinlə isə əziz tamaşaçılar, biz düz bir həftədən sonra bu studiyada yenidən görüşəcəyik. Sağ olun, Maqdan. Çeviri ve Altyazı M.K.
xoşbəxt.